Xırdalan dairəsinin tam olaraq yaxınlığında, Xırdalan şəhərinin giriş hissəsində 93 kvadrat metrdən ibarət 3 otağa düzəlmə, ideal təmirli, şəxsi istifadə üçün təmir olunmuş gözəl bir mənzil təqdim edirəm sizlərə, dəyərli izləyicilərim. Mənzilimiz 3 otağa gözəl şəkildə düzəlib və şəxsi istifadə üçün təmir olunub. Təmirində çox yüksək səviyyəli materiallardan istifadə olunub. Təqdimata başladıq geniş bir mətbəxdən. Görürsünüz, mətbəxi hər tərəfli çəkirəm ki, görəsiniz ki, mətbəximiz çox gözəldir, yəni ideal. Hətta studiya şəklində də istifadə etmək mümkündür. Buradan geniş bir eyvanımız var. Eyvanda quraşdırılıb kombimiz. Mənzilin sənədi kupçadır. Kupça da hazır, əldədir. Baxın, şəhər panoraması əla şəkildə. Bina 16 mərtəbədən ibarətdir. Mənzil yerləşir 12-ci mərtəbədə. 2 ədəd sürətli lifti var. Binanın yeraltı və yerüstü gözəl dayanacaq hissəsi var. Ən gözəl xüsusiyyətlərindən biri ondan ibarətdir ki, yəni yeraltı dayanacağı var. Parking problemi qətiyyən yoxdur binada. Burada yerləşir mənzilimizin əsas giriş qapısı. Giriş qapısına daxil olarkən belə bir dəhlizimiz var. İrəlilədikdə düz qapı qonaq otağıdır. Belə bir şəkildə gözəl, səliqəli qonaq otağımız var. Qeyd etdiyim kimi, şəxsi istifadə üçün ideal şəkildə təmir olunub və gördüyümüz bütün əşyaları ilə birlikdə satılır. Tam əşyalı şəkildə kupçalı mənzildir. Kupçası da hazır, əldədir. Burada kiçik bir detsk otağımız var. Bu şəkildə. İrəlilədikdə sağda sanuzelimizdir. Döşəməsi isti döşəmədir. Mənzilin istilik sistemi kombi sistemdir. Bina tam yaşayışlı binadır. Burada mətbəximizdir, burada isə yataq otağımızdır. Tam yaşayışlı binadır. Bütün kommunallar fasiləsiz olaraq verilir, dəyərli izləyicilərim. Kupçalı binadır. Qeyd etdiyim kimi 2 ədəd gözəl sürətli lifti var. Daha bir eyvanımız buradadır. Baxın, bu eyvandan da panorama birbaşa Xırdalandır. Xırdalan dairəsinin tam olaraq yaxınlığında, Xırdalan şəhərinin giriş hissəsində yerləşir, dəyərli izləyicilər. Şəhərə ən yaxın məsafədə. Kupçalı 93 kvadrat metrdən ibarət belə gözəl, səliqəli bir mənzil təqdim etdim sizlərə və tam əşyalı şəkildə satılır mənzilimiz. 3 otağa düzəlib. Əşyalar da hər biri yeni əşyalardır. Ətraflı məlumat almaq üçün kanalımıza abunə olursunuz, bizi izləyirsiniz. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Bugünə bu qədər. Növbəti çəkilişlərdə görüşənədək.